Hər vaxtınız xeyir, əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli qardaşlar, əziz dostlar, əziz insanlar. Bugünə olan ikinci video çəkilişimizlə də bərabər gözəl canlı yayımımızı aparırıq. Bugün mobilinin efri olacaq, bugün mobilinin sözü olacaq, bugün mobilinin bütün dostları öz sözünü deyəcək. Çünki bugün mobilinin ən gözəl günü olacaq. Mobili sevənlər öz sözünü bugün deyəcək. Mobili, səni xoş gördüm. Bir dənə Aqronun bütün tamaşaçılarımıza salam, mobili salamı. Salamlayıram Aqronun bütün tamaşaçılarımızı. Bütün mobili sevənləri. Bütün mobili sevənləri salamlayıram. Əssalamu aleyküm və rəhmətullahi bərəkətullah. Maxsud balamız, İbad balamız. Xoş gününüzə gəlmişik. Bəh-bəh, hər ikisi üzlərin taraş elətdirib. Kəhli anam, kəzə, gözəl bir əynində xələti. Xoş gördük Kəhli ana. Xoş günün olsun, Allah köməyən olsun. Həmişə belə mehriban olaq, gəlib. Firdun əmi də əzizlərim, fəhləlikdən gəlib, simit yığmağa gedib. Avtovağzal var, burada avtovağzal tikilir. Bakıdan simit gəlib, 2 pura simit boşaldıb, 38 manat Kəhli anamıza pul gətiribdi. Belə aliyə, belə zəhmətkeş aliyə yardım etməyə dəyərmiş. Firdun əmi, səni xoş gördüm. Sağ ol, Allah sənə kömək olsun. Yorğunluq həqiqətən. Görsən, Firdun əmi, bu ev, bu eşi, bu xeyrxalq insanların bura cəmlənməyi səni həyata bağladı, səni ailənə yaxınlaşdırdı. Sağ ol, əmimizi bura, hesabınız götürün, Firdun əmi nətər yorulmuşsa, hörmətli izlədilər. Taksi ilə gətdilər, düşdülər. Baxsaydınız, ürəyiniz şan-şan olardı. Belə kürəyi qıp-qırmızı qızarıb. Bu istidə 2 fura sement boşaldıblar, adama 40 manat pul alıblar. 2 manatını verib suya, 38 manatını da verdi Kəhli anama ki, ustalarımıza, nə bilim, nəsə, filan bəşmətən. Burada da uşaqlar sağ olsun, səhər-səhər, elə özünüz də gördünüz birinci çəkilişdə. Qumu, şey belə yığdılar. Ruslan, mobili, bardosa qaç gətə Elgün əminə dərman alıb gətirmişəm. Ver onu işsin. Elgün də ki, öz işini gözlər gəlmə. Görür, əli qolu ağrımasın. Elgünə bir dərman alıb gətirmişəm, hörmətli izləyicilər. Onu deyir atandan sonra adamda yaddaş pozulur. Yəni, ümumiyyətcə yadına düşmür ki, bu işdən pul almaq lazımdır, pul vermək lazımdır. Baba dərmanı alıb gətirmişəm Elgünə. Amma yanınızda deməyəm. Amma hörmətli izləyirlər, sizdən nə, mən sizdən bir cür belə deyək də nə, məhətlər qaldım. Səhər-səhər birinci çəkilişdə sual qoydum ki, bu evdə nə iyi gəlir? Heç biriniz tapmadınız. Axı, həmişə, ay səni dilin qurumasın, sakit durdan, hə? Axı, həmişə özünüz yazırdınız hörmətli izləyirlər ki, artıq evimizdən final iyi gəlir. Bəli. Finalın iyi artıq burnumuzun ucundadır. Artıq biz finala doğru gedirik. İrlandiyadan bizim Astara sakini olan çox dəyərli, qiymətli bacımız var. Təranə bacımız. Allah onu var eləsin. Allah ömrünü uzun etsin. Axşam canlı efirimizdə Təranə bacımız 50 manat şöhrədə yardımcı oldu. Bu gün də 50 manat Kəhli anamızın evinə yardımcı olur. Kəhli ana, Təranə anamız yardımcı olubdur. Təşəkkür edirəm. Allah köməyiniz olsun hamımızın inşallah. Valla Kəhliyanıya yaraşır əzizlərim. Təzə xələtdə bu təzə evinə bəh. Sağ olsun, onun cibləri dolu olsun, anamız, bacılarımız olsun hamısı. Allah köməklə, onlar bizə köməkdir. Allah doğru rəşib, siz qarışlar. Allah hamısının balasına toy qısına. Təşəkkür, çıxaq bu ayrı, toz vururuz. Hə, İbad, Maxsud. Qaqam, o stolumuzu düz qoyun ki, canlı yayımızda əsmə verməsin. Sizi verən Allaha qurban olun. Nə yaxşı sizi veribdir. Sizin tər... Hə, Ruslan, sən özün bu işlərin axı qılabalı olmuşsan. Temboli də kanalın birbaşa rəhbəri adını aldın. Sən gələk, Ruslan, bu işlərdə özün... Neyin istəyirin? Kölgə olsun da, qaqaşlar. Hə, kölgəyə çəkin. Qaqay, uzun sop qoyun da elə bir übat Maxsud. Bax, belənsinə. Yox, yerinizdən fırlanın.
Ay yaşa, hə hə hə, bax düzünə gedin, kölgə olsun. Kölgə olsun. Gün vurmur ki buranı. Deyə, Firdun əmin də samavarı, kişinin oğlu samavarını da işə salıb. Buradan gün düşmür də, elə mi? Hə, bir balaca da bəl çəksəniz, ümumiyyətlə mənim adam varsınız. Hə, bir balaca da bəl çəkin, baxdı, dey bax. Mobil gələndə bura gələndə, mobili özü bu işlərə. Əmsinin balasıdır. Hə, mobil elə belə adamdır. Bir gün də Seyid babası zəng eləyib, mobilinin Seyid babası var. O vaxtı lazımdır, su qoyma. Yaxşı. Mobiliyə bilet pulu göndərmişdi təyyarə ilə. Ki getsin Moskvaya. Mobili də nədənsə təyyarə ilə yox, elə peşkom getmişdi. Hə, əsmə yoxdur ki, Rusiqa qam. Sənin verənə şükür. Hər şey gözəl. Firdun əmi, çayımızı qadan alaram. Çayımızı tezləşdi. Sağ ol, sağ ol. Sabuhu qardaş da sənin xətrini çox istəyir. Hə, bilirsənmi sən onu? Ay su, samavarımızı qoy qaynasın. Hə, Səbuhdan söz düşmüşsən. Səbuhu, qar yağdı kişi, Elnarə, Ramilə, bu günlərim yenidən gedib xəstəxanaya Əmirxan əmimizin qardaşı oğlunun yanına var olsunlar. Başları uca olsun. Götürməsən? Hə, götür Ruslan, götür, başına durum. Götür, bu mənzərəni ölənlərimin qəbrə haqqı çəkib göstərməmək ən azından günahdır. Burada hamı öz işini çox gözəl bilir. Tembol da bugün mobili birbaşa nəzarət işini həyata keçirdəcəkdir. Yəni burada nə nöqsan varsa mobili onu mütləq şəkildə qeydiyyata alacaq. Bax, gözünüzü, qulağınızı açın, eşidin. Məndən demək. Burada nə nöqsan varsa mobili onu qeydiyyata alacaq. Elə belə vermiyor onun belə. Bax, bu deyək ona desəm, get, o simenti tək götü götürər. Allah səmmədi, balanla deyir, Allah mənim burada qədər. Toyun görəsən, nəmsin bunun? İnşallah, inşallah. Əskər yola salasan, nəmsin bunun? İnşallah, inşallah. Allah toyun. Hə, gözəl, əziz dostlar, videomuzu bir dənə bəyənək və canlı efirimizi inşallah hazırlaşırıq. Ruslan qaqamız efirimizi hazırlaşır. Başlıq yaz ki, qanlı savaşın davamı. Elə belə də qoy olsun. Qanlı savaşın davamı. Çünki dünəndən başlamışıq qanlı savaşa. Hə, mənə bir söz yox, mənə varsa ikisi söz. Hə? Mobili elə belə mobili deyil. Qayaqların pulu yığmağa getmişdi. Görünmür. Hə, mobili bütün Mingəçevirdən nə qədər ki Kürt çayında üzən gəmilər var. Hamısı mobilindir. Qanlı savaşın davamı. Elə belə də qoy getsin. Belə də qoy. Şəkil elə bir şəkil seçmək lazım ki, Firdun əminə Kəhriyana əlbəyəğa çıxsın. Hə, yox. Elə hamı gəlin köma bir yerdə durun, qanlı savaşın davamı. Hamı elə mobilli zadlı, elə bax belə məndir ustan, götür dədə. Elə 011-imizin ətrafında bizi bu vəziyyətdə efirə götür. Gəlin Kəhliyanam. Kəhliyanam, yox, böyük maşın Kəhliyanam, rəsxodu ağırdır, ha. Yox, elə 011 sürək. Hədə, bu nə qədər danışır. Firdun əmi, ay Firdun əmi. Bu nə qədər danışır. Ay, bu nə qədər danışır. Ay, ay var, elə bir dirijorluq eləyəsən, gəl dur cərgədə də, nə qadan alım? Elə bir orkestrə dirijorluq eləyəsən. Ay, üzü geri dur, şəkil çəkdiririk. Dedimi, hara keçim? Hamıya yer oldu, bir dənə maxsus damacı. Hamı mehriban, güləriz, yalandan da yalandan olsa güləyin, yalandan da olsa güya güllü. Güya üzümüz, hə? Firdun əmi, zəhmət olmasa ekrana bax. Hamı bax, hamı güləriz dursun, hamı güləriz dursun, çəkiliş çəkil. Allah qəlbi. Başlığa video çəkir bu. Hə, qəşək. Qoy qıraqdan baxın. Videomuzu əzizlərin, bəyənin, paylaşın. Videomuzun sonunda yayımızın, canlı yayımızın yekununu səsləndirəcəm. Kim nə qədər yardım edibdir. Məqsədimiz evimizə 4 aynanın pulunu yığmaqdır. Olur ki, canlıdan sonra siz də dəstəyinizi əsir gəlməzsiniz inşallah. Hazırıq qardaşlar. Ay nə gözəl. Sağ ol hocam, çok sağ ol. Hoş geldiniz, hoş geldiniz, hoş geldiniz. Maşallah, helal şükür, sen helal, Allah.
Bugün nasıl kalmışam, işləməmişəm. Alo. İşləyirəm. Ha. Videomuzu bəyənləriniz dostlar, paylaşın. Öz gözəl rəylərinizi yazmağı unutmayın. Çox çox xarş edirik və kimin nə güzsə atırsə öz maddi dəstəyinizi əsir gəlməyə xarş edirik. Həyəcəm, belə bir işlər. Həyəcəm, bir şey qalmayıb. Həyəcəm, yaxşı işləyəm bəlim. Yox, maşallah, gözəl işləyəm. Zalıq qalmalıydım biləm, işləməmiş ama demiyorum ki. Bir uzarlık tamam fikrim var, değil mi? Kanka orada ne vardı ki? Bugün işlememişim. Bir ortaya kim işlediğim işte. İndi durmuşum yani. Dermanı, gelişen derman yapmış. Allah sabah versin. Biraz o derman beni saçtıştırdı, kızıma vardı. Temperatür kalmıştı. Yaydık iyi düşmez. Çok pis şey. Ben dözüm adamım bir kere şeydi. Yani yatası şeydi öyle. Her şeyden uçmuş. Yok yatanda da kaydı işler iyi. Ama da işlemek de olmadı, ağlıyordum. Düz. Keskin bir geçmiş. Ha inşallah, yedim inşallah. Saçtım oradan çıkıyor gene. Gelecek bir saat hızlı tahminen burada olur. Qaldıcım, üzlükdə buranın. Hə, qaldı. Hə, qəşək. Hamısın üzlüyə hazır edilir. Qəşək. Elə bir şey qalmayıb. Elə inşallah, qalab ki, burada. Bəli. Mən sərbəst eləm ki, belə deyim, dələk. 100 kvadratı 2 dəfə dalmadan çəkəm edirəm. Qəşək. Daha deyil, yaxşı, oynayın. Parasit dayanmadan işləsəm çox seçərəm. Bir günə deyil günəm, eləmi? Hə, dayanmadan işləsəm. İndi bu otaqlar, məsələn 42 kvadrat bu otaqda, obrisi otaqda. Onun ikisini bir günə, hərəsinə iki soy vurmuşam. 42 kvadratı iki dəfə burada vurmuşam. Belə 84, 84-4-də, hərəsinə iki dəfə var. 168. Hə, 168-i rahat, tez də getmişəm mənə. Yox, maşallah, iyi gəlməyəsən. Cəl işləmişəm, gün çox narahatlamışam, demək olar işləməmişəm, yəni bu iş dövüm. Gün ancaq da soda çıxmışam. Burada elə bir kvadrat yox, da ağır. Onu sabah əvvələ çıxacaq, onu sabah əvvələ çıxacaq. İnşallah. Hər olur, ki, qaç çıxacaq mələzim. Bir minə elə bir soda çıxarsan, ancaq. Hə, bir nasıl var? Allah'ın bir var maşın ola? Benzin tökəsən, gəl özün. Hələ, hər şey fikirəksən, ha? İndi maşına bir, fəhliyə bir. Baxma, da gələn bir gün yuvarı maşın olsa, gələn mən. Mən sənsən, baxırsan ki, gün yağış yağır, tiskin var. Ya, hava pisi evdən çıxmırsan. Əslində, özün maşın olsa, fikirəkəsən, nə kimi atıb benzin işləmişim. Hə, düzdür. Gedim ne işlerim işleyelim. Gidim olan muhat verirsen. Ama ben 32 watt ben her gün taksiye pul veririm. 2 tane iş yerinden 32 watt taksiye pul işi veririm. İşleyip de onu çıkartma. 45 watt'a hediye veririm. 77 manat. Şimdi bunu gelerek işleyip çağırda sanki bir edersen. Neden bunu öyle gözlerim yok. Gelip burada gününü kesip. Baksana da bak hastaneye. Sana da onu vermeye lazım değil. Düzeye gelin. Saçlı mı rüsyanla işte yoksa? Yok çatta feyla var. Ona bir feyla vermeyeceğim orada işleyeyim. Sıvak orada ya geçiyor günahım. Onun için çatın isti de çöldü. Hasan diş var. Şey var. Düz. Bu derinde diye çıkalım buna pata olur. Pata ot var. Değil mi pata olur bundan? Yuvarlarım diyorum. Sıklavat alamadı. Boş kutlarsan sıklavat alamadı. Bu arada patologa çıkmıştı. Bu patologa kaka. Patolog değişen çizdi deyik. Halla burası çizdi. Çelepistan çizdi vurur. Kızır yukarı.
Kodaş paprokan tez qurudu. Tez qurumaz ziyandı yoxdur. Ziyandı yoxdur. Çatdırıb qurma olmur. Sığalıb çatmaq olmur. Hələ öz qoduna qurmalıdır da. Biraz yəni bir geyikəndir. Mən düşün rahat görürəm da. Bax, indi mən qırıb qırıb çıxacam o başa. Ayaq altı qurulan gələr. Təzən qarım ona kəmcə çəkir. Rahadır. Quruyur. Çox quruyur, hə. O Zeynab ki, ne bilir, çox soyuğa düşdü, yeyəcəm. Soyuq yaxşı edir. Soyuq yaxşı edir, yeyəcəm. Valla, quruma biraz yeyəcə olur ama. Peçi qursam olur isti. Yay daha nəzik, yenisən, gəl istilənsən. Nə, nə? Yayda işləmək istəyirdin, deyil? Adamı tər, su aparırız. Mən nə işləsəm, işlə işləyirəm. Mən işləyəcəyim. Sabaha da işləmələsən. Deyəm, elə olur ki, ecə nəmi? Yay olmadı, gedik bir dağlıq zonada ev dikəsən, ecə nəmi? Elə. Hərdə deyil. Gözəl olur, Allahım da olsun. Yüngül var ev olur, bir kötaqlı. Gedik qalasız, qəşək. Həmi sezon vaxtdan düşəcəyir həmi sezona. Həm də sənə niyə çözün inşallah. İnşallah. İnşallah yaxşı olar. İşte gün gözəyəm ama bundan çox işləyirsən. Yox işte. Sizdən nəfəs alamam işte, demək olmur. Ya dedanca saat 7-dən sonra işləmir orada. Gəlsə. Keçəcəm bir az çəkim olmamış. İstidənmi? Hə. Hə, bir dəqiqə keçsə sol verim. Gözəl çıxacaq inşallah. Hə, qəşəng evdir. Hazır olanlar var. Biraz camaatın yekə görsənir. Düzdür. Yeri yekə dur. Çertoj gözəldir, çertoj. Zeynəb Hacıyan baxır, deyir ki, çəkilişdə yekə görsən. Hə, bəli. Hər bir şey yox. Çıxı qotaqlardır. Ama çıkı çıkı olmalı, hala sınav oldu da. Hala sınav ayrı otağı oldu da. Burada abiyon nedir? Pedagog da söylendi. Düz değil. Bazı olsa da her ayrı otağı olmaya yakışır, iyi edin. Hala külfatı da. Düz değil. Hala sınav otağı kapını örter. Afiyet ya. Ben. Kötə verdi, de sağ olsun döyərəm, izlədirər, kötə verər. Allah izlədirəm sizi, bunlar çox qədər. Pəncərə sayın da izləyəcəm, izlədir, çox olsun. Havalanma yaxşı olur. Pəncərənin ikisini bağlamaq lazımdır. Ehtiyac gözü, qalataş pəncərələrini nəhv edəmək lazımdır. Nəyə lazım ki, baraz otağa? Düz verginə, orası düz. Pəncərə vallaha ehtiyac gözü. Yenə almaq da olur. Şeydə böyə olmaq. Balaz otaq edək. Bəs eləyirdik bu odaq pəncərələr. Qabağa pəncərə qoymaq ehtiyacı olmaq heç. Gözlər böyle değil mi? Sağ ol, sen de qaynata göre deyirsin de günəmi. Ha? Sen de qaynata göre deyirsin de. Hə də, qaynata deməyə lazım da oldu. İki dənə pəncərə edək. Qabaqdaşlara yetmişdir o. Biz... Qadıcan da gecdir. Mən Allah yaşana gün dediyim, dedi yox. Yox, nə görürlər? İzləyəcəyimiz deyibdi. Deyənlər də pulun yoldurdu pəncərəni.
Allah sağ ol, Allah sağ ol. 3 dənə pəncər qalxdı. İnşallah din canlıdı, onu yığılar pulu. İnşallah. Kəli xalan salat gülür, də? Hədiyə olun, hədiyə olsun, bəli. Sabahlam kəli birbirimizə nazirdir. İnşallah bu gün o pul yığılar, kəli birbirimizə gündən hədiyə olar. Sabah tutamızı deyərik, başlayıq plastiklarımızı düzəltməyə. Bəlkə də kəhləbin həyətdən güzəl zəncə görəmək. Pəncərələr güzələdir. Həm evi, həm pəncərələri. Sən də yenə tezdən gəlsin də. Hə, baba. 7-də mən maşına minəcəm. Tez gəlməsən alınmaz. Uşaqlar sulağa gedir. Əslində mən də biraz gec gedərəm. Sulağa görə biraz tez çıxıram yəni. Bir maşın gəlsin də. Hə, birinci mənə tezi qor olmaz. 700 manat yığaq 3 saatın ərzində böyük ailəmiz. Eyyəm, elman bir kəndi düzələk yoxsa yolu? Hə, yox, orada. Yer var cəhətləyəm. İnşallah, Allah heyəm. Dedi, yox, özənə demişəm, dedi, şey bir zaq götürəcəm. İnşallah. Mənim yavaş yandır o gidə səni. Uzaq, o uzaq deyək görəm. Baba, hə, hey, dəyişət yox. Hə, qırın tapa gedəyəm, uzaq gəlir. Gətirin qapının ağzına bir dənə yəq altı qoyun. Yarım çıx qalmasın. Divarı köy gətirin. Dərə tez edin. Yaxşı qədər, köməyə qəşək. Xamda qədər, sənan da yədi, köməyə yüzdə bir edə bilməz. İbarət yoxsa? Yox, başı işmir. Yəni, sənan işi konkret edir. Yox, sənan maşallah, gözəl. Hə, sənan işi konkret edir, bilir. Nədə lazımdır, nə yemək lazımdır. Bu neçə ildir uşaq? İş götürəm uşaq, deyək. Haa. Burası hələ ki tam... Tam hələ heç mənə gələ bilir. Haa. Eliyon, bir gözə sən yanlış desə də usta ola bilər də. İnşallah öcələcəyəm. Haa, inşallah. Onu getməkdirim, hələ. İnşallah, eliyon. Bir sınıf qoşa. Bəli, yaxşı ağırlı uşaqdır. Dedim, mənə məndən də yazacaq bir şey qalsın. Dünyaya getməyəcəm onu. Ömürlük sənət verir, gələm, Allahın üzrünə. Haqa! Sənət qoydur, çıxart bir tərəfini sənə deyəcəm. Çək dala, bax, keç bələk. Burası sən, uç qoy keçsin bu tərəfə. Burası yol verir, qayt geri bax, bax. Yaxşını qoy yerə. Sür. Əyələ. Qoydursun, heç olmaz. Mənə bir dənə bunları tamamlamağa görəcəyəm. Axlıya qoyalım hamı. Əyərin altına bir şey. Əyər altın bir də bəni çıxarıb təhəl quranda deyirəm, köy çatsın da ona görə deyirəm. Deyirəm, Məgəm, Zeynəb bir nevində nə yəsək boş qalar aldıq? Yox, bunu maniyaxa gəldi. Hə, maniyaxa gəldi, hə, maniyaxa gəldi. Görsün, anından qaldı, deyə günəmi. İnanırsan bu boş qadan bir dənə də olsa işimi düzəlləyik ha. Hə, inşallah o qolarsın. Əgər 4 dənə olsa 4 üçüncə qoyursam, kütəyə qurursam işini görür. Boşlar. Deyək, yoxsa məcbur gedək kiraya götürək. Bununla.
Mobil Həsən necədir? Yaxşı. Nəzarət etsin, ha? Arkamdan gedir, deyə gəlmir. Əgər qaramanı yığmalıyam, ey. Düz. Özüm, maşallah, böyükdür. Bunun xeyli əziyyəti var. Əməlli başlayır. Belə olmanın bir şey yaxşı bir qapı rəhətsin, deyə gələm. Nədə? Belə olmanın bir şey yaxşıdır ki, bir qapı rəhətsin, deyə. Hə? Amma gələ fırın həmən xərşiyyət çıxırdı. Hey, qaqam, o nə tərz olacaq? Nə nəmi, hə, qoyur. Bir bakılıq qədər, çək düzələcəm. Çıx gələcəm. Həm də gözəl gözələndə, görürsən. Hey, o nə tərz gələcəm, boğam. İnşallah. Bugün deyək, belə onu qurulur. Güzel bir hafta. İnşallah yaxşı olabilir. Eve başka bir görsünmüyor. Gözler görsünmüyor. Xaç edilməz dostlar, videomuzu bəyənin, videomuzu paylaşın. Like-ı qaldıra bilməyik dostlar, like-ı qaldıra bilməyik. Hər birini xaç edirəm, bütün baxan izləyicilərimizdən. Xahiş edirik, videomuzu bəyənin. Çox-çox xahiş edirik. Bəyənin. Salam qaqa, necəsən, vəziyyət? Yox qaqa, gün gəlməyəcəm yola, gün başqa yerdəyəm.
Axşama qədər bir işimiz var. Yox, gələ bilməyəcəm, gələ bilməyəcəm. Sapan başladı. Hə? Mənim ən xoşuma gəlməyən şeydir. Bax, mən açıq edirəm, sapan çal, bax. O iş, sən bələndə o iş. Anlar bir də bu qədər çapan salçı, sənə təmiz yeri xanaldım. Bir də səzimiz yazmışdım, maşallah, gözəl məclis çıxıyırız. Anlar bu quruyuruz. Bunu çəkim gedir, bir yaşlar. Maşallah, gözəl canını yedirəz dostlar. Çay içməyə. Gedək, gedək. Gəlin buranı üzüyüm, sonra qaynaq bir tərəfdə bıraq suyu içmək. Əsas oda kalidor qutarıb bə. Bəli. Özlərin bir şey qalmaz, yedik bə. Qoq-qoq tam dəyişik. Sağ ol, yaxsa. Qurban qoyasın. Allah sizə dəyməsin. Allah köy aləmizə qurban. Bax, onların hesabına bax, belə. Yer içiliyə, qoqlara dəyməsin. Bəlcək necə düşürdünəm? Onları, ha? Allah haqqı eləsin minə. Bax, o uçaqlarda yatıram. Köy aləmizə qurban. İnşallah. Ay, hara deyik. Ona baxırdım, ev eşiyə baxırdım. Məqdimləri, burdan baxırdın, yer çıxı, hər tərəf görsənədir, bir abir olur. Deyirdim, ay Allah, mənə bu evə iş, Allah qismət. Allah buyurəm, dedəyim. Allah erişən əmmə, sizlə bərabər. Allah sizin köməkdə olsun, qardaş. Amin. Gəl çay içəyə, gəl. Gəl, əmmə, sənə çayını içməmək, Allah buyurəm. Yaxşın sənə qurban. Zan, Firdun əmi, güləyilə mən erişən qurban olsun. Firdun əmi, nə yaxşı ki varsa. Amma mən ölüm qaynayıb saymaz, Firdun əmi. Sağ olun, İbad, sağ olun, Maqsud, sağ olun. Allah hamınızı qorusun, hamınızı var eləsin, hamınızı var eləsin. Bəli, Ramil qardaş birbaşa ürəkdir, döyünən ürəkdir. Ramil qardaş qəflərdə yaşayan oğuldur. Həcəm, ikinci olursan da? Hə, qədər, sıra. Sıra, mən qədər çıxıram. Laha təkürürük. Bu sıra alalım ki, qədər, bunu üzgüldə əziyyət çəkdim. Keçdən mi? Keçdən mi? İşi bəyər başlayın görsən, deyəcəm, sonra nəyə görə əzəcəyim mən səni? Bana, mənim hamısını evə işləmişəm. İşi oldu ki, planla görə, sənin planla. Əldi baraj qarası oldu, başlayın fotoğrafa. Hə, qəşəm. Qabaq edirəm, qararsın inşallah. İnşallah, hə, sənə əldi barajın qarım, üsün güzəlləm. 3 gün, 5 gün, 3 gün. Ha, 3 gündür başlayın, sən? Yox, 3 gündür, 3 gündür, bax, mən. Həvdəli çocuğum qardaşı, Allah dəyilməsin, Allah. Allah qorulanaq qorulanaq. Bax, üstünə qoyun bir-birə şirin, qarşı yotaq. Çözək bir-birədə qaq, üstünə qalaq. Allah bədənizdən qorusun ya günə. Allah bu qoçaqlı hər kəs. Dün azaramasaydım, sırf divar sistemi qutaracaq. Şirənə, ağrıyızı kərəm. Görüb bir dənə, görüb bir dənə qırıq qalıq. Xoş qara bilməcək, amma onu gör, kim işləyir. Qara bilməcək, gör onu kim vurur, özür dilərim. Hə, Allah, çox tərəfləməyin. Allah göz zübət nəzərdən qorusun, yəni. Allah tərəfləməyin. Hələ, hələ. Sağ olsun izləyicilərimiz, izləyicilərimiz də bəyənirəm sənin işini, xatirəmin işini. Allah hamısı şövbə olsun. Deyirəm, maşallah olsun. Yəni, usta çox gözəl, sərqəli, cəld iş görür. Həm də cəld iş görür, həm də təmiz iş görür. Rəz dostlar, yəni, həm də sərqəli iş görür. Fəqə, maliyyələ çox təmiz görürsən. Düzdür. Sərqəli iş deyilsin, heç bir pintili bir şeydir. Əlbəttə, onu da vurarsan, heç adam baxmaq istəməz. Amma hər bir deyəcəyəm, sən adına deyəcəyəm. Yəni, burada görülən iş birinci bizim adımızdadır, ikinci sən adına deyəcəyəm. Amma ki, sərgələr görmək lazımdır.
Qudun çay istəyir görəm. Hə, qaqa, mən tərləmək lazımdır. Qaqa, deyək. Eləm, neçə ayə başladın buraya şey eləyəm, bilmirsən dərzini? İndi 17-si idi də. Bir ay neçə gündür də? Han? İndi neçə gün eləyir? Bir ay 12 gün. Baya, bir ay 12 gündə hamısını işləməmişəm, ha? Haa. Yaxşı olub, qalmışam. Yayın nədə qaqa, hər gün işləmiyorum. Bilmirəm, eləyəm, hava da işləsiz. Allah köməyək, dərmanım al çatırdınız. Haa, yaxşı oldun, nədə? Həyətdən canım, əlaqlı baş, canım əlaqlı. Yoyun, maşallah, yaxşı olun. İndi üşə düşürəm, özümə gəldim yavaş yavaş. O tərli, tərlə çıxsa edirəm, geç olacaq, nə? Haa, tərli edirəm. Sərdir, sərin dərman, indi bax. Yaxşı olar. Hələ şey bir yerəmi, hələ eləmək olar. Hələ dərman da bu qədər satılır. Xurus, mən belə azar, yalandan azarmaları bəhəl edib, işdən qalan adam diyorum. Hər saat, amma canım üçün dünən laf ağır idi. Ha, dönün alıram, sen yemin edin mənim. Vay, dönün, sürünün, deyik. Vay. Dönünün, sürünün, bir dənə dərman açmamışım. Dəyəm, beşənə şey, kes gedəcək. O, dərmansız o, qatılmaq lazım. Ha, keçmiş. Sənan klip düşmüşdü. Mənim də bir xasiyyətim var, kimsə yanında dərəcəm klip düşmüşə, mən də düşürəm. Elə bir şey, ama psixoloji təsir edir. Mənə, nəyini insanlar var edirəm? O dərman yəcəm, yalan söhbət dəyəri. Vay, yoxə səndə. Aşam gedəndə alın fərəcəm. Sabaha qədər özümə ayıram. Sabah varım. Hə, sabah arkanda yıxsam. Bilər ki, divar sürüdü yuxarıda. Talə üstələ büsün gəlsin, iyi. Büsün mən olurum. Hə, büsün gəlsin. Telefonatörünün səsi birini götürün. Büsün gəlsin, yerəri açsın. Nə, inşallah. Zəng edib dəyərik. Üstələşə mən ki, yıqa bilərsən, vardır burası. Məndə yoxdur Allah.
İbad! Gəlin bura. Atanı da götür, gəl bura. Təbə, gəlsən mi görəm? Hə, qoşunlar ötəyə bax. Hı. O cəhətsinlər. Köpü istəyəcəkdir. Bunu buradan da buradan, buradan tamamlanırsın. Baka, əyək altını, İbad necə oldu? İbadı sağırsan, gedə otur orada. Geçiyorken buranın için diyor. Herkes ıttardı da. Mavi bak lazımdı. Bacıya işin çamı verir de. Ben hazırlayayım, ben de bir şey terör soysun. Bu terörü de bırak parası. Son kur bu bir terörü. Bak vurduğun gibi vur. Burada çekilir, ben tutuyor hazır. Ama bunu ben çekilir. Burada kapı yerinde tutuyor. Bunların işin yok. İndi bunu da bu yüzə batçayın bu tərəfə. Yataqlar qoy yeri bu, mən 5 yıldır dircəlim. Üç bakı bu qatıq buranda bıraq. Bəli, hər bir əyilə lahiyəndir. İşin sən bilmir başqa nə edirəm? Bəli. Bəli. Sən nəyəcini sən də alırsan, hədiyyəm, əsas oldu boynumuz aldı. Boynuma nə dedin? Hə, kimiz də boynumuz aldı, kimiz də boynumuz aldı. Sağ olun, maksimum. Bir deli çevməyəcəm, maksimum. Boş verir, elə yox, o tərəfə bas olur. Boşqanı yox, tahtana bas, hay qaqa. Niyə sən boşqanı bas, tahtana bas o tərəfə. Qarqada gəlir. Yaxşı. Qəşəyə gəlir, super işıq məsələsi süperdir. Vaxtında düzətmək çox gözəl şeydir. O süperdən bir şey pisişir, marqatlama verir də. Efirdə. Deyir ki, marqat deyir. Onun nədən olur, edinəm. Ola bir romayı var. Evdə də görsək, heyr edirik. Kamerada nəsə var, onu düzətmək lazımdır kamerada. Kamerada dur. Şirin, o işlər hamısı elədir. Hə, istəsən demiş, düzdür. Aydınlamış qədə eləmiş. Hə. Sarılamış qədə eləmiş. Qaçışlar. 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 Sabah qalmasın.
Böyünün üçünü yiyeceğim, sabah sabah olmak. Səhərin də öz işini yiyeceğim. Xidmət davam edir dostlar. Yayımızı bəyənək, videomuzu bəyənək əzizlərim. 296 manat yardım toplamışıq 1 saat 21 dəqiqə ərzində. Gözəl, gözəl. Təkəyə bunlar da çək, Tamaşaçılar görsün ki, ekran arxasında nələr, hansı proseslər baş verir. Allah sevmir. Allah bu ailəmizin başından töksün. Peşələmin köməyə doğrudur. Ooo 50 geldi, 50 geldi. Bəh, bəh, bəh. Ancaq atadan müğayyət ol. Başdı. Başdı. Onu çox istəyirəm. Allah nəsimi qardaş, səndən gəldi 50 manat. Öpürəm də sənin o arıq ürəyindən öpürəm. Burdan keçəndə tutmuşam belə. Hə, səni verənə şükür ay Kənan. Azərbaycana gələndə qonaq gəlməyəcək. Boy, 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 Hafiz dayı, Hafiz dayı. Gəl yana bir dəqiqə tələsmə. Hafiz dayını xoş gördük. Sağ ol Hafiz dayı, sizə qurban olum. Necəsiniz? Qurban qoyun olsun, nə tərsən, nə var, nə yox. Şükür, qadanızı mən alım, nə tərsiniz? Qısa fasilədən sonra sizi görməklə xoşbəxt hissdir. Qadanam, Kənanı göndərməyə bura, bura gələndə vəziyyət gərgin olur. O gündə qaviyyədindən şifti, qaviyyədindən adam. Şifti, gecə saat 3-də durub qaviyyədini axtarıb. Kitabını bağladıq, getmək. Ay, qadanam, onun pasportunu alın, tullayın bir tərəfə, gələ bilməsin bu tərəflərə. Gəlmək yetdi şimdi Allah. Ha, əlimizin, işimizin, gücümüzün bu yerində Azərbaycana gəlir, bunun verənək. Qurban olduğum mənə ilə gözəl yarım. And ol Allah, Kənan, səni verən Allah. Gələmi mənə çəkin, gələmi mənə çəkin. Qüsursuz verir, ver qüsursuz. Gələmi mənə çəkin. Qadanız alın. Pulu vurdun mu? Hə, 50 manat gəldi. 50 manat gəldi. Hə, yan rahat oldum da, rahat oldum. Nəsimi qardaş? 20 də vurdun mu? Hə, 20-ni göndərdim. 50 manat nəsimi qardaş. Allah sizin bu birliyinizi, Allah sizin bu mehribançılığınızı daim qədim eləsin, ay Kənan. Amin, amin. Bizə Fatma bibi edinə məni qorxutmasın. Ağzım bu suxluyub o günləri. Yox, yox. Fatma bibi deyir ki, Kənanla işim yox. Onu verənə şükür. Hə, mənə dəyməsin. Nə desə eləyək, bizə mənə dəyməsin. Sən, eşitsən Fatma bibi. Ay. Kənan deyir, mənə dəymə. Mən elçi elçinin zibillərini çıxarda bilirmi? Hə? O Maqsud elçinin zibillərini çıxarda bilirmi ortaya? Ay, Maqsudda bir sənlə... Maqsudda bir sənlə məlumatlar, nə informasiyalar var. Ooo, elçinin bütün şeylərini çəkib, telefon dolub.
Elgin ürəkdir, Elgin həqiqi gözəl insan. Ay, o dünyanı idarə elə telefondan. Dünyanı idarə elə, insan nə qədər telefondan var. Ay, Könül xanım bacı da buradadır. İlham əmi də, Könül xanım bacı da buradadır. Hamısını salamlayıram, Könül xanım bacım da, İlham dayım. Əleyküm salam. Durun gəlin bəri səncana, şəhli xala çorba pişirir. İnşallah, inşallah. Durun oturun, samolyota gəlin. Azərbaycana gələndə qonağım olarsan, bizə gələrsən, bizə. Yes, gələcəm Allah. Hə, qadan alaram. Gözüm üstə yerim var. Başımda da yer var. Yeriniz var, yerim var, nədə hamısı var. Hamısına, bütün hamınıza qapım açıqdır. Görsəm də, Kənan, yəni sən nə deməkdir o? Yəni qapı baca, zabor çəkmək lazımdır, qapım baca açıqdır. Heç nə, problemdir, problemdir. Qadanım da var. Başınıza dönərəm. Qadanım Allah sizin ürəyiniz açsın, ürəyim açsın. Amin. Mən də öpürəm. Sağ ol dədə, sağ ol başınıza dönərəm. Hə, canlıya davam. Gəli, başımı nə fikirsən? Bir balaca sopamı. Hə, qəşək, qəşək. Gözələ, gözələ, gözələ. Nəyə dəyək, gəlir. Allah sağ ol, sağ ol. Bizim ailəmiz var olsun, sağ ol. Amin. Allah köməklər olsun. Onların hamısına mənim bu qapım açıq. Gözüm üstə, başım üstə. Allah verin edilə versin, atılır. İnşallah verəcəksin. İnşallah, inşallah. Həcəm, iş yeri gecə vaxtı. Təşəkkürlər. Elə hava sahəndə yaxşıdır. Gözəl. İstəmək də olur. Işıqımız var. Mən çalışdım o şübhəldə kurası, sabahın onu saxlamam. Sabahda da altı var. Işıqımız da var, eşək var. Aydasında. Yalama sərəf var, sabah. Nətə? Yalama sərəf var, çöcək. Ha, tamam, tamam. Baksın taslaşın. Xeyirli olsun, xeyirli olsun. Gəlin, mən Nokia telefonu da verim. Nokia telefonu da verim. Nokia telefonu da verim. Hadi oğlan, yalan. Yalan, yalan, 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 yalan.
Səhər bir qədər yığıb qalar, ev qədərini çəkişək, böyləm. Xayət edəm. Bir-bir kibir aldı, gətir, təmin edəm. Bir-bir qədər yığıb qalar, ev qədərini çəkişək, böyləm. Gəl, gəl, olsun, canlıq. Şən qalanla çəkişək, o məşimi görür. Axşam. Gözəl dostum, gözəl. Hörmətli izlədilər, biz video çəkilişimizi yekunlaşdırırıq, amma canlıya isə davam edirik. 500 rublda İlham əmi, xanım izləyicilərin adından, onu da yazım. Allah kömək olsun. Allah başımdan töksün. 500 rubl. Deməli, 378, 387 manat. 387 manat. Deməli, hörmətli izləyicilər, canlımıza 1 saat 40 dəqiqə ərzində 387 manat aynalar üçün yardım gəldi. Bu yardımları kim yollayıb, deyin, bilin. Deməli, 1000 rublunu Mingəçevirli bacımız, 2000 rublunu Göygöl rayonunun Balçılı kəndindən qardaş, 10 manatın Axsulu Mirdamət qardaş, 2 manatın Qobulu Samir qardaş, 1000 rublunu Gürdüstanlı Ramazan balanın adından, 2000 rublunu Ağzəbədi Vəfa qardaş, 500 rublunu Rinat qardaş, 500 rublunu Kəmalə bacı Naxçıvan sakini, 500 rubl Şəmkirli Elnur qardaş, 90 manat 14 məsumun adından bizim dəyərli qardaşımız Seyid Turan qardaş, bugün də balası Mir Həsən balamızın doğum günüdür, təbrik edib, ona Allahdan uzun ömür, can sağlığı arz edirik. 1000 rubl Ramin Söyləməzli, 10 manat Bakıdan Məşədi qardaş, 20 manat Tərtərli Elmar qardaşımız, 20 manat Pekindən Kənan qardaşımız, 500 rubl Tərtərli Rəşad qardaş, 50 manat Pekindən Nəsimi qardaş, 5 manat Elmar qardaşımız, 5 manat əlavə olaraq, yəni cəm halda 10 manat Elmar qardaşımız, 1000 rubl Masallı Elvin qardaş, 500 rubl İlham Əmin xanım izləyicilərin adından. 387 manat hələ ki 1 saat 40 dəqiqə ərzində aynalarımızın demirəki yarı pulunu yığdıq. Allah sizləri qorusun, siz də hörmətli izləyicilər. Efirimizi izləyib, yəni canlımızı da izləyə bilərsiniz. Videomuzu yəqin ki sona qədər izlədiniz. Əlinizdən nə gəlirsə maddi dəstək olun. Allah sizləri həmişə var eləsin.